Əzizləyicəm, bu cürə ev bu qiymətə yəni tapılmaz. Evimiz təmiz istipoldan ibarətdir. Tam şəxsi tikilidir, kürsülüdür, yaşayışlıdır. Pəncərələrin, reşotkaların kimi var. 2 sot yarımdadır, qazı, suyu, işığı hər biri mövcuddur. Bir də bir həyətdə iş lazımdır. Yəni divarın suvağı, həyət düzəlməlidir, evin üzün fasadı, elə bir şeylər. Yəni başqa heç bir şeyə ehtiyac yoxdur. Göz həyətinə rahatlıqla da maşın girir. Bax burada belə kombi otağıdır, əl damıdır, artıq əşyalar yığmağa. Ətrafda sıx yaşayışdır. Bax ehtiyat su çənimiz var. Wi-Fi-nə qədər mövcuddur. Evimiz koridor sistemlidir. Sağda sanitar qovşağımızdır. Tam təmir gördüyünüz kimi. Burada bizim mətbəx hissəmizdir. Evin hər tərəfinə keçilir. O qladovkanın arxasından da yenə öz həyətidir. O biri tərəfdən yəni fırlanmaq olur. Zaborla məsafələri görürsüz. Burada bir dənə yataq otağımız. Burada ikinci bir yataq otağımız. Burada da bizim qonaq otağımız, əziz dostlarım. Qiymətimiz 53 min manat deyilir. Real alıcı olarsa inşallah qiymət endirimi olunacaq. Kimə maraqlı olsa buyursun əlaqə saxlasın.